Lari ucuzlaşmağa fevral ayının ortasından başladı. 1 fevralda 1 dolları satın almaq 2 lari və 64 tetriyə mümkün idi. 28 fevralda isə onun dəyəri 2 lari və 69 tetrini təşkil etdi. Fevral ayının sonundan may ayının başlanğıcına kimi kiçik dəyişmələr qeyd alındı. Lakin gürcü valyutası dollara qarşı mövqesini birdən 8 mayda itirdi və 1 dolların rəsmi dəyəri 2 lari və 72 tetridən çox oldu. Bugün rəsmi kurs 2 lari və 77 tetriyə kimidir. Son 3 ayda lari təxminən 5% ilə ucuzlaşdı. Maliyyə Naziri larinin kursunun dəyişkənliyini Türkiyədə baş vermiş hadisələr və liranın ucuzlaşması ilə əlaqələndirir. Bununla o qeyd edir ki, əsas odur ki, bu proses xidmət qiymətlərinə təsir göstərməsin ki, bu təhlükəni nazir görmür və bəyan edir ki, inflyasiya səviyyəsi Milli Bank tərəfindən təyin olmuş norma çərçivəsindədir. Biz konkret tənzimləmələr və məhdudiyyətlər təyin etdik. Məsələn, ipoteka kreditlərini dollarda. Qeyd olunmuş, hər yerdə baş verən bu tipli problemlərə xidmət edir. Məhz buna qarşı immunitetimiz olmalıdır. Burada diqqəti ona yönəltmək istəyirəm ki, biz inflyasiya təzyiqini görə bilmirik. Mübadilə kursuna ümumiyyətlə kompleksli şəkildə müxtəlif faktorla təsir göstərir. Burada əsasən diqqəti inflyasiya ilə bağlı proseslərə yönəltmək lazımdır. Xatırlayarsınız ki, Gürcüstanda inflyasiya məqsədli göstərici ilə yaxındır. Milli Hərəkatın deputatı Roman Qotiridze Larinin ucuzlaşmasını hökumət və Milli Bankın səhv siyasəti ilə əlaqələndirir. Kursun dəyişməsi ilə bağlı parlament sədrinin də sualları var. Lakin İraqli Qobaxici əmindir ki, Lari stabilləşəcək. Bununla bağlı konkret rəy bildirmək üçün biz hökumət və Milli Bankdan əlavə məlumat almalıyıq. Əminəm ki, son nəticədə kursun stabilliyi saxlanılmış olacaq. Seçkilərin sonlanmasından sonra lari kursu hiss edilir dərəcədə düşdü. Bu, onu göstərir ki, hökumət, dövlət və Milli Bank seçkilərdən əvvəl bütün metodlardan istifadə ilə, onlar arasında banklara təzyiq göstərməklə lari kursunu süni şəkildə tutmağa çalışır. Hazırda pul kredit siyasətində tamamilə digər yanaşmalar var. Mütəxəssislər Larinin kursunun düşməsini Türkiyə milli valyutasının düşməsi ilə əlaqələndirirlər. Son 3 ayda Türk lirası 15% ilə ucuzlaşdı. Georgi Tuskiridze'nin izahatına əsasən bütün əsas makroiqtisadi göstərici yaxşılaşdırılıb. Mirab Caniyashvili isə düşünür ki, Lari düşməyə davam edərsə, Milli Bank intervensiya etməyə mütləq başlamalıdır. Cari ildə bir çox istiqamət üzrə vəziyyət yaxşılaşıb, ixrac artıb, idxal azalıb. Fikrimcə, Lari 2,80% göstəricisindən çox olsa, Milli Bank mütləq qoşulmalı və Larini stabilləşdirməlidir. Ucuzlaşma mərhələli şəkildə baş verir. Bu, fəlakət deyil. Daha sonra əvvəlki kurs üzrə balanslaşma gedir. Son zamanların dinamikasına fikir versəniz, görərsiniz ki, Lari hələ ucuzlaşır, daha sonra isə öz başlanğıc nöqtəsinə qayıdır. 2016-cı ildən sonra Larinin belə ucuzlaşması ilk dəfə qeydə alındı. Lakin mütəxəssislər düşünürlər ki, milli valyutanın düşməsi qısa müddətlidir və iyundan turist mövsümünün aktiv fazaya daxil olmasından etibarən Lari xarici valyutaya qarşı stabilləşəcək.